Vaxtınız xeyir olsun MTV-nin dəyərli və zövqlü tamaşaçıları, hər birinizi xoş gördük. Mən də bizə baxan hər kəsi salamlayıram və inanıram ki, bugünkü efirimizdə də sizə gözəl bir aura bəxş edəcək. Tapdıq bu gündə bir muğam ifaçısının evinin qonağıyıq. Kimdir o qonaq? İstəyərdim sən onu təqdim edəsən. Xalq artistimiz Gülyanaq Məmmədova və Gülyaz Məmmədova bacılarının tələbəsi Teymur Əzin evində qonağıq. Və inanıram ki, bizi gözəl bir veriliş gözləyir bizə baxanları. Bəli. Odur ki, tapdıq, deyirəm, vaxtı çox uzatmayaq, verilişimizə start verək. Əzizli Teymur Abbasoğlu 1991-ci il İsmayıllı rayon Talıstan kəndində anadan olub. 2011-2014-cü ildə Şuşa Musiqi Kollecində təhsil alıb. 2014-cü ildə Prezident yanında Gənclər Yardım Fondunun keçirdiyi Sumqayıt Muğam Festivalı laureatı olmuşdu. Musical Fires of Baku layihəsində ilin xanəndəsi adına layiq görülmüşdü. 2018-ci il Türkiyədə keçirilən Kaspi Art Uluslararası Müzik yarışmasında birinci yerə layiq görülmüşdü. Hal-hazırda Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində xanəndəlik ixtisasının 3-cü kursunda təhsil alır. Ustadı xalq artistləri Gülyaz Məmmədova, Gülyanaq Məmmədovadır. Artıq Teymur Əzizin evindəyik. Teymur ailə üzvlərinin görsəməsini istəmədiyinə görə birbaşa elə evdə başladıq çəkilişimizə. Teymur, çox sağ ol ki, bizi qəbul elədin evinə qonaq. Nə demək istəyirsən? Bugün evinin qonaqları kimlər olacaq? Bizə qısa da olsa bir məlumat verərdin. Sizə əvvəlcədən dərin təşəkkürüm bildirirəm. Kanal rəhbərliyinə öz dərin təşəkkürüm bildirirəm. Və xüsusən də Aysel xanıma öz minnətdarlığımı bildirirəm. Bugün mənim qonağım ustadım, Respublikanın xalq artisti Gülyanaq Məmmədova mənim qonağım olacaq və Gülnara xanım, psixolog, o da bizim qonağımız olacaq. Ümid edirəm ki, möhtəşəm bir veriliş alınacaq. İnşallah. Teymur, artıq neçə ildir bax, bu sənətə addımlamağa doğru, irəliyə doğru gedirsən? 2011-ci ildən, yəni sırf məktəb gördüm. Yəni, ondan qabaq da musiqi ilə məşğul edim. Sadəcə Gülyaz xanım təkidi ilə mən təhsil aldım. Yəni, o məcbur elə ki, sən təhsil almalısan. Biləqdir, bu sənətdə sənin təhsilin tamlıq deməkdir. Yəni, bu dərsi alandan sonra sən tam bir xanəndə kimi yetişəlsən. Yəni, müəllimin... Bəli, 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 müəllim. Gülyaz xanımı da buradan salamlayıram. Ona da öz dərin təşəkkürüm bildirirəm. Yəni, onun sayəsində bu sənətdəyəm və həmişə də çalışmışam ki, sırf sənətlə məşğul olum. Yəni, bu sənəti toya, nə bilim, belə bir şeylərə satmayaq. Sırf dərsim, məsəl üçün, dərsim vaxtını mən başqa bir şeyə sərf eləmirəm. Çünki dərs aldığın şəxslər elə şəxslərdilər ki, Azərbaycanda say seçmə müğənnilərdən, sənətkarlardan biridirlər və Respublikamızın xalq artistlərdilər. Nuran, sualım var. Bəli, Teymur Əziz öz yaşıdlarından, bu sənətə yeni qədəm qoymuş yaşıdlarından, muğam oxuyanlardan kim özünə rəqib bilir? Valla, heç kim özümə rəqib bilmərəm. Heç kim özünə. Buradan Teymur sərt... Elə mənada yox. Elə mənada yox. Yəni, hər bir muğam ifaçılarına öz hörmətim var. Yəni, sənət yoldaşlarımızda hər birinin xətrini istəyirəm. Yəni, rəqib olaraq mən kimsə görmürəm. O demək deyil, yəni, özümü üstün bilirəm kimdənsə. Xeyr. Xeyr, özümü üstün bilmirəm. Sadəcə, yəni, necə fikrimi çatdırım sizə ki, yəni... Sadəcə rəqabət var. Bəli, rəqabət. Sağlam rəqabət. Ardını qonaqlarımız gəlirlər artıq. Masa başında xalq artistimiz bugün evinin qonağı Gülyanaq Məmmədovadır bildiyimizə görə və masa başında söhbətimizi davam edərik. Teymur bəyin evindən sizlərə salam deyirik. Teymur bəy, xoş gördük bir daha. Evinizin qapısını üzümüzü açdıq. Buyurun, salamlayın siz də bizi izləyənləri. Çox sağ olun. Mən də hamını salamlayıram. Bütün ekran qarşısında əyləşən izləyiciləri. Və bugün... Mənim qonağım, ustadım, Respublikanın xalq artisti Gülyanaq
Məmmədova və psixoloq Gülnara xanım bizim qonağımızdır. Sizlərə də xoş gəlmişsiniz deyirəm. Dəyərli musiqiçi qardaşlarım da, onlar da çox sağ olsunlar. Gülnara xanım, siz də xoş gördük. Sizlə çəkilişlərdə olmuşuq və bugün tələbənizin evində qonaqsız. Xoş gəlmişsiniz. Mənim tələbəmin evi demək olar elə mənim evimdir, o mənim balamdır. Və siz bizə xoş gəlmişsiniz, belə deyək. Bizim xanımı da salamlayıram, psixoloq xanımız, Gülnara xanımı və bizim tarımız, kəmanımız, mağaramız var burada, siz də xoş gəlmişsiniz. Nicat adını çox işitmişəm, çünki Məftun tərifləyirdi, işləyirsiniz bir yerdə və bizdə kəmançada bayram və nağarada isə vəfadar. Bax, bu üç gözəl musiqiçimizi də salamlayırıq. Tarımız, kəmanımız həmişə öz səsi ilə evini bəzəsin mənim balam. Və Gülnara xanım, psixoloqumuz da buyursun, salamlasın. Mən də təşəkkürümü bildirirəm. Bütün tamaşaçıları salamlayıram. Təbii ki, bugün doğrudan da möhtəşəm bir veriliş olacaq. Çünki Gülnara xanımın sənəti ilə tanışıq, vurğunuq. Gözəl musiqi ruhumuzun qidasıdır. Bugün biz o ruhumuzun qidasını inşallah alarıq. İnşallah. Teymur bəy, bax belə bir sənətkarların tələbəsi olmaq necə bir hissdir? Həyəcan varmı? Ümumi olaraq ilk tanışlıq necə başladı? İstərdim o haqda bir məlumat alaq. İlk tanışlıq, bilirsiniz, mən İsmaili rayonunda mənam. Yəni, mənim ilk ustadım Gülyaz Məmmədov olub. Yəni, mənim Bakı şəhərinə gəlməyimin səbəbkarı, yəni bu sənətə gəlməyimin səbəbkarı Gülyaz xanım olub. Yəni, İsmaili rayonunda məni bir tədbirdə gördü. Yəni, sonra münasibət yarandı. Kollec gəldim, oxudum, köməkliyə elədi, yəni hazırlaşdırdı məni. Yəni, bir təmənnasız. Yəni, bir söz deyim, yəni, bu insanların elə müsbət xasiyyətləri çoxdur ki, yəni, İstər öz tələbələri olsun, istər yəni başqa müəllimlərin tələbəsi olsun, heç bir tələbə onlardan incəyə bilməz. Gülnara xanım, yaxşı, Teymur necə tələbədir? Sizdən soruşaq. Teymur əziz, Teymur həm elə o özünə ki, əziz, təxəllüs kimi götürmüşsən. Əziz də ona yaraşır, çünki əziz bir insandır. İstər müəlliminə əziz, istər xalqına, tamaşaçılarına, istər tələbə yoldaşlarına, hamımıza əzizdir. Teymur çox tərbiyəli, gözəl bir ailənin balasıdır. Özünün mədəniyyəti, qabiliyyəti, qanacağı ilə, rəftarı ilə, yəni universitetdə də özünə bir hörmət qazanıbdır. Hamı onu çox istəyir, çünki insan özü qazanır o hörməti, öz davranışı ilə, istər sənət. Sənət bilirsiniz belə bir şeydir ki, hamıya nə qədərsə istedadı varsa, bir orada zəhmətdə durur, istedadda durur, daha artıq sənin canatma, hara can gedirsənsə, istəsən ondan da artıq nə qədər Allah nəsib elibsə, özün də biraz canatı ona qazana bilərsən. İnsanlıq amma həmişə sənətdən də bir-birlə yuxarıda durmalıdır. Allaha çox şükür, Teymur başda olmaqla bütün tələbələrimdən çox razıyam və çox sevinirəm ki, necə gözəl Azərbaycan ailələri var ki, belə tərbiyəli balalar böyüdüflər. Həm Azərbaycanın gözəl musiqisinə yiyələniflər, yönləniflər, addım atıflar, həm də ailədən gördükləri o tərbiyə məktəbdə də özünü göstərir. Yəni, cəmiyyət arasında öz davranışları ilə, tərbiyələri ilə, bilirsiniz, müasir zamanda yaşayırıq, biraz çətindir, elə gənclərimiz var, nə söz eşidirlər, nə rəftarını bilirlər, var belə gənclərdə. Yəni, onların qınamıram, onların da yaşının elə dövrüdür ki, mənəm bu həyatda, dövrəm mənimdir, belə bir zaman olur. Amma, nə, onlar da bir zamandan düzəlirlər. Amma bu uşaqlar ki var, universitet istər mənim, istər digər müəllimlərində var belə tələbələr, çox mərifətli qanacaqlıdırlar. Tapdıq, bir sualım var Teymura. Bax, İsmaili rayonundan, belə deyim də, İsmailin yetirməsisiniz. Bəs orada hardan qaynaqlandı bu istedad? Kimdən həvəsləndiniz? Əsasən, biz bilirik ki, muğam oxuyanların bir çoxu Qarabağ bölgəsindəndir. Səndə hardan ilham belə gəldi sənə ki, mən bu yön üzrə gedəcəm, davam edəcəm? Valla, bir söz deyim, yəni bizim ailədə musiqiçi yoxdur. Yəni, yecan insanım mənəm ki, yəni musiqiçi kimi. Hətta deyərdim ki, yəni ailədə mən istəmirdilər ki, yəni musiqi ilə davam edeyim. Başqa bir sahəyə yönləndirmək istəyirlər, amma gördülər ki, əl çəkmirəm. Sonra Gülnara xanımla tanış olduq. Allah onu var eləsin, Allah onun canını sağ eləsin. Yəni, onun sayəsində mən Bakı şəhərinə gəldim, təhsil aldım. İndi hal-hazırda da həm Gülnara xanımın, həm Gülnara xanımın tələbəsiyəm.
Mədəniyyət və İncəsənət Universitetində 3-cü kursda oxuyuram orada. Bir də bir sualım da var. Teymur bildirdi ki, təmənnasız hazırlaşdırmışsınız. Təmənnasız hazırlaşdırmışsınız, amma bununla yanaşı həm də biz eşitmişik ki, tələbələrinizə qarşı çox sərt bir müəlliməsiniz. Əgər onda bir qram belə istedad görməsəniz, birbaşa onun üzünə deyib kənarlaşdırır. Bəli, təbii ki, belədir. Mən əvvəlcə onu deyim ki, Teymuru Gülyaz xanımın sinifində gördüm, Humanitar Kollecdə, Bakı Humanitar Kollecində və onun səsinə heyran oldum. Çünki bir müddət mən Gülyaz xanım müalicə ilə bağlı gedənmədi, mən iki qrupu birləşdirib öz sinifindən dərs keçirdim. O qədər heyran oldum onun səsinə. Özünü də sevdim, səsini də sevdim bu balamızın. Amma dərs belə şeydir ki, müəllim tələbə ilə bir ünsiyyət yaradarkən bir dostluq münasibəti də olmalıdır. Bir, və bunlar axı körpü uşaq deyil, biz bunları danlayaq, dalaşaq bunlara. Bunlar özü maşallah yerlərini biləndilər. Amma o dərsə məsuliyyət ki var, hazırlıq. Bu onlar üçündür da. İndi bu Teymura aid deyil. Amma elə tələbələrimiz var ki, təmbəldilər, hazırlaşmırlar. Və yaxud da əvvəllər ata-analar balalarını oxumağa qoymazdılar. İndi amma səs olmayan da əlindən tutub gətirirlər ki, sən bunun səsində qulaq as, hökmən bu oxuyan olsun. Yoxdursa birbaşa. Deyirəm, bu oğlan xeylağıdır, bunun gələcəyi var, ailəsi var. Bunu başqa sənətə yönləndirin ki, bu sabah ailə dolandıracaq, evlad böyüdəcək. Nə ilə? Sənət, səs yoxdursa, istedad yoxdursa, bu sənət göz önündədir, kameralar önündədir, xalqın gözü qarşısındadır. Yoxdursa, mən onu doğru yönləndirməyə bilmərəm. Bizim psixologumuz var, həmin o şəxsə psixoloji olaraq necə təsir edə bilər? Bax bu söz, Gülnara xanım. Belə, hər birimiz emosional bir reaksiyamız var. Mənfi bir hal olanda insan üzülür. Amma Gülxan xanım dedi ki, mən sərt formada demirəm. Yumuşaq formada başa salırsa, təbii ki, onların xeyri nədir? Düşünürəm ki, valideynlər bunu anlayarlar və öz uşaqlarını düzgün yola istiqaməti verərlər. İnanın, hər dəfə mən hər verilişdə, hər bir pasiyentlə görüşəndə ancaq bizi idarə edən bizim düşüncələrimizdir. Bizim düşüncələrimiz nə qədər düzgün formada dərk etməyimiz, nə qədər düzgün formada olsa, bizim problemimiz özümüzlə. Çünki bizim özümüz özümüzlə qalırıq. Nurana deyirəm, bəlkə bir gözəl ifa eşdə, bax, Teymur bəydən bir canlı ifa bizi izləyənlər də baxsınlar və ardından qaldığımız yerdən söhbətimizə davam edərik. Cəhdi qılağına dünya ilə abad olur. Thank you.
Namertliği irad oğul, oğul, oğul,
kimsəyle dost olma, düşünsən aqibət. Müşkülündə nəcib dost deyər, imdad ol, vay, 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 vay. Açsaydı qanad qəbir küyümdə dəmadəm mən olardım şad ol, ol. Bakir öz ustadına birləksə də kəc baxmadı. Bakir öz ustadına bir ləhsə də kəc baxmadı. Bil ki, şahındır sənin hər bir zaman ustad ol. Bəli, gözəl ifadan sonra geri döndük. Bildiyim qədərilə daha çox Türkiyədə tədbirlərdə olmuşsan. Gedim elə ölkədən kənarda davam edeyim sənətimi, yoxsa necə? Yox, əslində deməzdim. Yəni, qastrol səfərləri təbii ki, gözəldir. Amma biz əsasən istəyirik ki, ölkəmizdə daha da muğamı insanlara göstərək, təbliğ eləyək. Bütün dünyaya düzü göstərməliyik muğamımız necədir. Böyük ustadlarımız təbii ki, göstəriblər. Amma yəni Türkiyənin bir çox şəhərlərində qastrol səfərlərində olmuşam, konsertlərdə iştirak eləmişik. Hətta 2018-ci ildə Türkiyədə keçirilən Kaspi Art Beynəlxalq Musiqi Yarışmasında birinci yerə layiq görülmüşəm. Gülnar xanım, bax indiki sənət nümayəndəsi evinizdə qonaqdır. Yanınıza müğənnilər gəlirlərmi? Gəliblərsə hansı psixoloji belə də hadisələrlə yanınıza gəliblər? Belə çox maraqlı sualdır. Təbii ki, adlarını çəkməyəcəyəm. 8-az yaxşı olardı amma? Ümumiyyətlə, tək müğənni yox. Hər bir insan özünü etibar etdiyi insan axtarır və onu başa düşən insan. Təbii ki, mənim yanıma da gələndə özünü insan etibar edir. Fərq eləmir, sənətkardır, müğənnidir. İnsan özünü etibar edir. İnsan da ən böyük əmanətdir. Əmanətə də xəyanət etmək qeyri mümkündür. Təbii ki, bugünkü dövrdə hamımızın elə bir indi dövrdür ki, çox çətin bir dövrdür, çətin bir sınaqdır. Təbii ki, şəhidlərimizin ruhunun qarşısında baş əyirəm və onların anasının qarşısında da baş əyirəm və hər zaman şəhidlərin anasına baxanda analarına. İnanın ki, düşünürəm ki, o qədər hamısı bir-birinə oxşur, o qədər dəyanətli, o qədər güclü, o qədər qürur verici bir analardır. Onların da qarşısında bir daha təkrar edirəm, baş əyirəm. Bugün qazilərimizə də can sağlığı arzu eləyirəm. Yeganə deyərdim ki, zamandır, heç kəsdən, heç nədən asılı olmayaraq zaman gedir surətlə. Biz də zamanı nə qədər tutsaq da bu qeyri-mümkündür. Ona görə bizim gələcəyimiz, bizim sabahımızdır. Tələbəniz buradadır, Teymurun adını çəkmək olmaz. Muğam ifaslarına kimləri bəyənirsiniz? Ad çəkin amma xanım və bəylərdən. Mən ad çəkməyəcəm, çünki bizim özümüzün hamısı böyük sənətkarlarımız, ustadlarımız olubdur. Biz onların hamısından... Gənclərdən. Gənclərdən isə, gənclərdən
Yəni gənclərimiz bu dəqiqə istedadlı gənclər çoxdur. Mən sizə deyim ki, elə öz tələbələrimizdən Kamilə, İlahə, Nəbiyeva bacıları, onların hər ikisinin istedadlı danılmazdır. Hər ikisi də Teymur Əzizin vətənində, yəni o bölgədə İsmailada doğulublar. Görürsüz necə gözəl o torpaq xanəndələr yetişdirir. Hə. Və bəyənirəm tələbələrimdən söhbət gedirsə ya ümumi gedirsə. Əksinə tələbə ad çəkməyə digərlərindən. Digərlərindən çoxdur. Günay İmamverdiyeva var, gözəl oxuyur o qızımız. Səbinə Rəbli gözəl oxuyur. Mirələmi çox istəyirəm. Çox gözəl istedadlı bizim xanəndələrimizdəndir. Yəni biri digər adımı çəkdi, biri çəkmədi. Bir balamız da var muğam müsabiqəsində Murad Laçın. O da üzərində işləyən uşaqlardandır. Yəni bilirsiniz nə deyim ki mən sizə? Son illərdə ölkəmizdə keçirilən muğam müsabiqələri Heydər Əliyev fondunun dəstəyi ilə keçirilən bu müsabiqədən doğrudan da səhnəmizə gözəl xanəndələr qatıldı və onlar artıq özünü xanəndə kimi hamısını demək olmaz o müsabiqədə iştirak edənlərin. Amma elə o 20 dənənin içindən 3 dənə, 5 dənə bizə əsl mükəmməl bu sənətə yiyələnən xanəndə olan o da bizim üçün böyük uğurdur. Teymurun yeri həməşə müsabiqədə görmüşəm və inanıram ki, bu pandemiyadan sonra yenidən olsa, Teymurun da orada yeri var. Çünki diapazonu, nəfəs, xırdalıqları da ona imkan verir, səsinin rəngi də, diapazonu da yüksək registr, orta, bəm, xanəndənin səsi muğam dəstgahlarının bütün şöbələrinə cavab verə bilməlidir. Çünki elə muğamlarımız var, ora diapazon lazımdır, istər kişi, istər qadın. Hər kişidə də diapazon daha geniş olmur kişi xanəndələrdə, bu sayı seçmədir və mən düşünürəm Teymur o gənclərimizdəndir ki, öz sözünü deyə biləcək və o muğam müsabiqəsində yer qazana biləcək. Thank you.
95-ci ildə İsveçin Malmö şəhərində Malmö festivalından çıxanda bax o mənə o sual verir. İnsanlar başıma tut dillərini də bilmirəm. Axırda bizim sintezator çalan Pərviz tərcümə elədi. O ingilis dilində gözəl bilirdi. Qayıtdı dedi ki Kamil müəllim ona dedi ki nə deyirlər bu qıza başa sal da tərcümə elə. O da deyir ki məs deyirlər ki ağzını açsın. Kamil müəllim dedi ağac özdə hə Kamil müəllim dedi ağac ağzı baş deyirlər açla baxsınlar görsünlər ki orada bir aparat yoxdur. Yəni aç baxaq bax. Mən çox sevinirəm ki mənim tələbəmə bu sual davam olaraq. Bəli onlar elə bilir nə aparat qoymusuz. Teymur çox sağ ol. Bu gün sənin masanın belə ətrafına biz yığışdıq və inanıram ki, bizi izləyən hər kəsə xoş aura bəxş edə bildik. Və son olaraq sözlərin varmı? Son fikirlərini alaq. Gələn qonaqlara başda ustadım olmaqla Cünarə xanıma təşəkkürümü bildirirəm. Sizlər də sağ olun ki, gəlib məni, yəni necə deyim, işıqlandırdınız. Kanal rəhbərinə öz dərin təşəkkürümü bildirirəm. Bizi kimi gənclərə dəstək olursunuz. Minnətdaram, var olasınız. Təşəkkürlər. Teymurun gözəl də ailəsi var. İstər həm valideynləri gözəldir və özünün gənc bir ailəsi var, bir evladı var. Çox gözəl də ata kimi ailə başçısıdır. Çox sevinçliyəm ki, siz mənim tələbəmə üz tutmuşsunuz, Teymurun evinə üz tutmuşsunuz, xoş gəldiniz, həmişə siz gələsiniz. Çox yerdən göyə qədər sizdən, sizin kanalınızdan, MTV-dən razıyam, rəhbərliyinizə sizə təşəkkürümü bildirirəm. Bu arada Asil xanım vasitəçimiz oldu, mən ona da çox təşəkkürümü bildirirəm ki, bu gənclərimizə belə cığır ayırsız məxsusi olaraq bir mənim balam. Teymurun evindəsiniz. Sizin komandanıza, MTV rəhbərliyinə təşəkkürümü bildirirəm. Tamaşçılara da bugün buradan öz xüsusi salamımı çatdırıram. Və biz sizinlə sağolaşırıq, dəyərli dostlar. Sağ olun ki, bizi izlədiniz və bizə baxdınız. Nurana, deyəcəklərin varmı? Gələn həftə, şənbə günü bizi izləməyi unutmayın. Hansı müğənninin evində, hansı sənətkarın evində qonaq olacağımızı bilmək istəyirsinizsə, MTV-ni mütləq izləyin. Və sonda gözəl bir canlı ifa ilə bugünkü günümüzü yekunlaşdırırıq. Buyurun, dostlar. Thank you.
Səbzəvil gün görkəcən bil ki ömrə yoxdur rəha Sevgidən məhrum olub bir gün salarsa necə Seyrinə çıxsa nətirli güllərdən üz Qarabağdan Əgər təbiətin seyrinə çıxsa nətirli güllərdən üz Qarabağdan Lalədən, nərgizdən, tərbənövşədən Yarın sinəsinə düz Qarabağda balay Şığına Doğmağca bədi Ağza aşıq ilə Həmişə yolumdur göz Qarabağda Əzizim Vətən candır Əzizim Vətən candır Torpaq üstə düşən qandır Bütün dünya bilir artıq Qarabağ Azərbaycandır